Azərbaycanlı ruhunun ən qədim mərkəzlərindən olan Bakıda, Təbrizdə və İrəvanda 3 məscid var. Üçü də əziz, üçü də nəfəsimiz qədər yaxın, üçü də göy məscid. 1765-ci ildə İrəvan xanı Hüseynəli xanın ucaltdığı 28 hücrəsi, kitabxanası, 24 metrəlik 4 minarəsi ilə şəhərin ən böyük cami məscidi olan Göy Məscid. Bu, İrəvan xanlığının 1828-ci ildə Çar Rusiyası tərəfindən işğalına dək belə idi. Sonra hər şey dəyişdi. 1923-cü ildə erməni memar Tamanyanın layihəsinə əsasən xalqımızın yaratdığı saysız-hesabsız abidələr, qədim məhəllələr, məscidlər, karvansaralar dağıdılaraq yerində yeni erməni şəhəri salınanda bu vandallığa, vəhşiliyə, sızlayan, ağlayan yeganə məscid, Göy Məscid. Vaxtilə İrəvan xanlığındakı neçə-neçə məscidin gözüydü Göy Məscid. Xanları, xanımanları görən, amma bir gün gözlərinin qabağında xan sarayları dağıdılan, yüzlərlə, minlərlə dilsiz ağızsız abidələri, məzarlıqları viran edilən, kəndləri, şəhərləri dəyişdirilən, ziyarət yolları quruyan, ziyarətçiləri dərbədər düşən Göy Məscid. Bizdən sonra düşmənlərin qalan izlərimizlə, tariximizlə, nəfəsimizlə, daşımızla, torpağımızla necə döyüşdüyünə şahidlik edən, o savaşdan, yaralansa da salamat çıxan, amma başqa bir oyunun içinə düşən, Şuşadakı Gövhər Ağa məscidi kimi, illər boyu onu da Fars memarlığının bir nümunəsi kimi təqdim etməyə çalışaraq, Hüseyniyə məscidi deyə çağıranlara bütün ruhuyla, varlığıyla üsyan eləyən Göy Məscid. Adını dəyişmək istəsələr də, mahiyyətini dəyişməyən, Azərbaycan Türk ruhunun əsirlikdə qalan ən böyük yadigarlarından biri olan, dəfələrlə yer üzündən silinmək təhlükəsi ilə qarşılaşsa da, hər dəfə sanki təzədən bitən, göyərən, göylərə uzanan əllərindən, minarələrindən üçü kəsilən, indi tək əli ilə Allahından və ümidindən yapışıb, illər boyu bizi gözləyən İrəvan Məscidi, Göy Məscid.